son dövrlər uşaqlar arasında səhv etmirəmsə daha çox hormonal dəyişikliklər hiss olunmaqdadır. Bu deyilir, amma bunu da əlaqələndirirlər bəzi xaricdən gələn qidaların tərkibində. Bu cür fikirlər səslənir ki, mütləq qidaya nəsə qatırlar, o qidaların tərkibidir ki, hormonal dəyişikliyə gətirib çıxardır, bu problemdir cəmiyyət üçün. Siz necə, rastlaşmamışsınız belə bir informasiyayla? Təbii ki, mən səmimi deyim, biz rastlaşmamışıq. Yəni, burada bilirsiniz ki, hormonal dəyişiklik yaradan hansısa komponentin istifadəsi qida məhsulunda qadağandır. Və Qida Təhlükəsizliyi Agentliyində bununla bağlı da xüsusi müayinələr həyata keçirən laboratoriyalar mövcuddur. Burada daha çox bilirsiniz ki, bu hormonal preparatlar var və heyvanların yemində və yaxud da heyvanların müalicəsində həmin hormonal preparatlardan istifadə oluna bilir. Bu məsələ tənzimlənir. Bugünkü qanunvericilikdə də baytarlıq nəzarət haqqında qanunda dövlətin nəzarət obyektlərindən biri də məhz o preparatlardır və agentlik də dövrü olaraq bu məsələyə nəzarət edir. Ancaq qida məhsullarının tərkibində elə məsələlər var ki, burada daha çox bizi deyək ki, nəticə itibarilə biz deyək ki, boy artımı problemi ilə rastlaşırıq, nəticə itibarilə biz daha sağlam gənc nəslin formalaşması problemi ilə rastlaşırıq və bunu çalışırıq bağlayaq həmin hormonal preparatlara. Ancaq səbəb o deyil, səbəb başqa səbəblər var. Burada təkcə məhsulun təhlükəsiz yox, həm də sağlam qidalanma önəmlidir. İnsanların qidalanma vərdişlərinin də onların inkişafına çox ciddi təsiri var və bəzi hallarda qida məhsullarının tərkibində bizim üçün təhlükəsiz olsa belə lazım olan nutrientlərin çatışmazlığı problemi mövcuddur. Və çox maraqlı bir mövzulardan əslində özü-özlüyündə ayrıcə bir veriliş olacaq bir mövzu. Məhz bu cür qidalarla biz necə davranmalıyıq məsələsidir. Yeni qanun layihəsində bununla bağlı Turan müəllim, qida məhsulunun zənginləşdirilməsi mexanizmi nəzərdə tutulub. Yəni, bugün biz əhali arasında sorğu keçirsək, demək olar ki, böyük əksəriyyətin vitamin D çatışmazlığı mövcuddur. Böyük əksəriyyətinin qadınlarda şərti deyək, dəmir çatışmazlığı mövcuddur və s. Ona görə yeni qanun layihəsində həm də nəzərdə tutulur ki, həmin o əhalidəki o nutrientlər, yəni vitaminlər, minerallar, zülallar çatışmır. Onu müxtəlif qida məhsulları ilə zənginləşdirməklə həmin daha sağlam və daha belə deyək, xəstəliklərə qarşı müqavimət qabiliyyəti güclü olan nəslin, insanların gələcək nəslin formalaşmasına töhfə vermiş olaq.